Və dostlar, demək mövzu elə bu mövzudur, FETÖ ilə bağlıdır. Dünənləri bir hərbçimiz də nümunə gətirdi, daha doğrusu səhv etməmsə dünən idi. Demək, Türkiyə Daxili İşlər Nazirliyinin göndərdiyi məlumatdan Müdafiə Nazirliyinə də yollayacaqmı deyə hərbi ekspertdən bir şərh var idi. Dünən istədim bu mövzu ilə bağlı danışam, amma vaxt olmadı, əziz tamaşaçılar. Bu da çox ciddi bir mövzudur. Demək, son zamanlar Azərbaycan ordusunda intihar halları olur. Ötən gün ərzində iki əskərin özünü güllələməsi, sosial şəbəkələrin Azərbaycan segmentində ciddi müzakirəyə səbəb olub. Bəzi ekspertlər hesab edir ki, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi, Türkiyə Respublikasının Daxili İşlər Nazirliyindən daxil olan məlumat əsasında ölkəmizdə FETÖ ilə əlaqəli olan şəxslərə qarşı keçirdiyi əməliyyatın bir bənzəri də ordu daxilində keçirilməlidir. Mövzu ilə bağlı Global Infoza danışan hərbi ekspert Ədalət Verdiyev deyir ki, silahlı qüvvələrin müxtəlif strukturlarında baş verən intihar halları ictimaiyyəti daim narahat edir. Mən bu məsələ ilə bağlı araşdırma aparmışam və gəldiyim nəticə budur ki, baş verən intihar hallarının əksəriyyəti ailə məişət problemləri ilə bağlıdır. Son intihar hadisələri ilə bağlı hələlik ətraflı məlumat yoxdur. Hesab edirəm ki, araşdırma aparan orqanların rəsmi açıqlamalarını gözləməliyik. Amma hər bir halda bu məsələlər daha dərindən araşdırılmalıdır. Ekspert bildirib ki, ordu bölmələrinə ictimai nəzarət təşkil olunmalıdır. Hərbçilərin şikayətlərini dinləyəcək hərbi obdusman aparatı yaradılmalıdır. Ölkədə uşaq mülki obdusman varsa, niyə hərbi obdusman olmasın? Mülki şəxslər orduda baş verən halları araşdırmaq imkanına malik deyillər. Bu baxımdan təyin ediləcək obdusman mütləq hərbçi olmalıdır. Ədalət Verdiyev orduda FETÖ əməliyyatının keçirilməsinə aydınlıq gətirilib. Orduda FETÖ-ya bağlı şəxslərin olmasına dair bir fakt yoxdur. Lakin tərtər hadisələrinin baş verməsi problemlərdən xəbər verir. Hər halda bu iddia ilə bağlı yekdil bir şey demək üçün faktlar olmalı və araşdırma aparmaq lazımdır. Xatırladaq ki, son illər Müdafiə Nazirliyi sistemində intensiv yoxlamalar aparılıb. Bu yoxlamalar zamanı xeyli vəzifəli şəxs işdən azad edilib. Onların bir neçəsi saxlanılaraq istintaqa təhvil verilib. Həbs olunanlar əsasən korrupsiya, rüşvət məsələsində suslanırlar. Tərtər işi ilə bağlı saxlanılan, işdən çıxarılan həbsçilər var. Amma məhkəmədə şahid ifadələrində adları keçən yüksək rütbəli zabitlər hələ də iş başında azadlıqdadırlar. Əziz tamaşaçılar, dəyərli izləyicilər, siz necə fikirləşirsiniz? Demək, orduda da FETÖ şəbəkəsi varmı, yoxsa yox? Tamaşaçılar yazır. Həmişə özümüzünkiləri başqalarının ayağı altı etmişik. Birinci ailədir, sonra qohum, əqraba, tabliğa bir yazır. Zaman göstərir, salam. Təbliğ haber, Mübariz Mənsimov da demə Azərbaycanın düşməni imiş, təəssüf işarəsi yazır və əlbəttə ironik yazır. Təbliğ haber, yadızdadır, neçə bəhbəhlə Kasparovu Moskvaya şahmat yarışına göndərirdik. Güya Azərbaycanda ayrı şahmatçı yox idi. Biz həmişə başqalarına dəyər veririk. Nədir? Bizə spasibo deyəcəklər. Yaltaqlıq. Əziz tamaşaçılar, dəyərli izləyicilər, fikirlərinizi yazın kanalda olanlar, verilişi bəyənin, paylaşın və buradan belə bir sual ünvanlayıram. Yaxşı, nə oldu? Bu ölkənin bir tərəfin İran xüsusi xidmət orqanları yeyir. Fars kəşfiyyatı girib məscidlərdə, dini sektorlarda, biznesdə, nə bilim, təhsildə. Digər bir tərəfdən FETÖ ən yaxşı vəzifələri mənimsəyib,
Uzun illərdir, yəni mən özüm də bu barada yazmışam, FETÖ-nun Azərbaycanda kök atması ilə bağlı ən yaxşı tenderləri onlar götürür, ən yaxşı işlərdə onlardır, yağlı bir yerlərdə, adlar da çəkilib, uzun illər. Əgər bu FETÖ belə bir təhlükəlidirsə, Fars belə bir təhlükəlidirsə, Rus belə bir təhlükəlidirsə, İngiltərə belə bir təhlükəlidirsə, bəs mən sual verirəm Azərbaycan aidiyyət orqanlarına. Hani sizin ideologiyanız, hani sizin dartıb apardığınız qurumlar, dartıb apardığınız ictimaiyyət? Yaxşı, belə çıxır ki, bu ölkənin, bu Azərbaycanın ideologiyası yoxdur. Mən sual verirəm, yox mu? Yaxşı, Tərtər hadisəsi ilə bağlı danışırıq. Tərtərdə Rusun tapşırığı ilə Nəzməddin Sadıqov, nə bilim, adlar hallanır ki, nazirin də xəbəri olub. Bir tərəfdən Rus işgəncə verir. Rusun işgəncəsindən çıxarırıq, FETÖ-nun tələsinə düşürük. FETÖ-nun tələsindən çıxıb, Farsın tələsinə düşürlər. Yaxşı, bəs sizin ideologiyanız nədən ibarətdir? Yaxşı, biz buradan tribunadan Azərbaycan xalqına səslənib nə deyək? Hansı ideologiyanın arxası içə gedək? Niyə bu institutlar işləmir? Yaxşı, indi biz gözləməliyik ki, Türkiyənin Daxili İşlər Nazirliyi bizə məlumat ötürməlidir ki, Türkiyənin MİT-i bizə məlumat ötürməlidir ki, filan Azarsu'da FETÖ var, Təhsil Nazirliyində FETÖ var, nə bilim, universitetdə FETÖ var. Və biz hara baxırıq? Bu boyda qurumlar nəyə baxırlar? İkinci bir cəhətdən, FETÖ-nu zərərsizləşdirmək, FETÖ-nun şəbəkələri nurçular idi də. Nurçular, bilmirəm, nurçularla FETÖ-çular. FETÖ ilə bağlı mən nə qədər yazılar yazdım. Bir dövlət nümayəndəsi gəlib baxmadı ki, abala, səni məhkəməyə verirlər, bu adlar, bu şəxslər həqiqətən mi FETÖ-çuldurlar? Azərbaycanda milli qəhrəmanın oğlunu işdən çıxartmışlar. O zaman məni məhkəməyə verirlər. Vəkil Aslan İsmailov mənə zəng vurmuşdu ki, sağ olsun, görüşdü, mənə dedi ki, səni məhkəməyə verirlər. Mən çıxacam məhkəməyə, mən verirəm məhkəməyə. Dedim, Aslan müəllim, mən işdən çıxarılmış milli qəhrəman, bir milli qəhrəmanın, Azərbaycanlı milli qəhrəmanın haqsız yerə çıxarılan oğlu müdafiə edirəm. Mən Azərbaycanda yüzlərlə beyni oyulmuş insanlara qarşı mübarizə aparıb, Azərbaycan gəncliyi məhv edən bir qüruma, çetəyə qarşı mübarizə aparıram. Sən məni məhkəmə verib kimi müdafiə edəcəksən? Faktları qoydum ortalığa. Amma sağ olsun, mənə dedi ki, araşdırdı və heç vaxt yaddan çıxmır, bu efirdən deyirəm ki, mənə nəyəsə, bəlkə də efirik deyil. Çox yerdə mənə zəyə vurdular. Rüşvət təklif edədilər, getmədim. Onsuz hamı bilir, mənim xarakterimi jurnalistlər də bilir, dostlar da. Yəni, mən ümumiyyətlə rüşvətdən uzaq olan adamam. Heç vaxt nə saytda, nə qazetdə, nə efirdə kimdənsə mən pul alıb yazmadım, pul alıb çıxartmadım, pul alıb kimisə tənqid eləmədim. Yalnız o vətənpərvərlik hisslərim də məni aparır. Döyüşə aparıb, müharibəyə aparıb, səngərə aparıb, ideoloji müharibəyə aparıb. Mən sual verirəm. O qədər yazılar yazıldı. Niyə baxmadınız? Mən yazılar yazırdım və mən aidiyyət orqanlara səslənirəm. Ölkə prezidentinin açılışına getdiyi bir yerdə 35 min voltluq bir tok açılmışdı, onu yazdım. Kimsədən bir xəbər çıxmadı, əvəzində mənim özümü məhkəmə vermək istədilər. O vaxt mətbuat şurası zəyə vurdu, baxdılar ki, hər şey fakt. Metropolitenlə bağlı, cənab prezident açılışa gedirdi, mən orada elan verdim ki, belə bir problemlər olub. Amma heç kim, yaxşı biz niyə elə hadisənin üstündən 10 il keçəndən sonra münasibət göstərməliyik? FETÖ Azərbaycana gəlib, ordu tərkibinə də soxulmaq istəyib.
Ama o vaxt rəhmətli Heydər Əliyev onu qoymadı, imkan vermədi. İndi ordu ilə bəzi məqamlar var ki, mən buradan asa bilmirəm. Belə hallar olubdu. Amma biz tədbirli olmalıyıq. Dövlətin təhlükəsizliyi naminə tədbirli olmalıyıq. Amma müxalifətli, iqtidarlı, bilirsiniz, dövlətçiliyin ətrafında belə birləşmirlər. Ötən verişimdə mən dedim ki, bəs elə bil ki, Azərbaycanda hər tərəfdən bir kin yağır, küdürət yağır.